Hacının son baxışları gözümün önündən getmirdi. Gözümdən yaş axa-axa dodaqaltı üzüm-üzümə etdim. Bazar taciri, bazar taciri. Birdən motosikletin üsyanı hansısa maşının yan yüzüsünə ilişdi. Onda anladım ki, bütün yolu fikirli halda sürmüşəm. Əlimi üzrxahlıq əlaməti olaraq sinəmə qoyub sürücüdən üzr istədim. Bir müddət idi ki, ağ rəngli ruhani köynəyi axtarırdım. Dostlarımdan biri mağazanın ünvanını vermişdi. Ora başvurdum, həmən köynəyi digər bir köynək şalvar dəsti ilə birlikdə aldım. Qapımızın qarşısında düşüb motosikleti həyata saldım. Ev qapısının qarşısında təmiz və parıldayan bir cüt ayaqqabı var idi. İçəridən gələn səsdən qonağımızın kim olduğunu təxmin etdim. Evə daxil olan kimi Mustafa dayını görməklə ürəyim açıldı və əməlli başlı özümə gəldim. Dayımın yaşı o qədər də çox deyildi. Uca boylu, qıvrım saçlı, üst başı daim səliqəli olub, paltarlarının ütüsü heç vaxt pozulmayan dayımla qucaqlaşıb görüşdük. Dilxor halda dedi, anandan eşitdim Kərbəlaya gedirsən, ay vəfasız. Anan deməsəydi, sən gedib gedəcəyini xəbər vermə fikrin yox idi. Utandığımdan başım aşağı salaraq cavab verdim. Üzürlü hesab edin. Getməzdən əvvəl halallıq almaqdan ötürü bu axşam sizə və digər qohumlara zəng eləmək istəyirdim. Amma nə yaxşı ki, özünüz gəldiniz. Çox sevindim. Əlbəttə, düz deyirsiniz. Gərək mən gəlib sizə baş çəkəydim. Şam yeməyindən sonra Zeynəb ilə Zəhra anama kömək edib qabacağı uyudular. Nasuma bekar idi. Təzə paltarlarımı ütləməkdən ötürü ona verdim. Etiraz etmədi. Amma hərəkətindən bu işə həvəsləsi olmadığı məlum idi. Mustafa dayı hərbiçi olduğundan işlərində xüsusi bir nizam intizam var idi. Hansısa işi başdan soğuda etdiyini görməmişdim. Çay içirdik ki, məsumiyyə xüsusi bir tərzdə baxdı. Dözə bilmədi. Çay stəkanını sinəyə qoyub yerindən qalxdı və məsumiyyə tərəf getdi. Yanında oturub dedi. Bu necə ütü vurmaqdır. Ver mənə, işi gərək bacarına tapşırasın axı. Məsumə, ütü mizi əvəzinə güllü parçalı balışdan istifadə edirdi. Daim ütünü bir neçə dəfə təzə aldığım və həvəslə geyinməyə gözlədiyim ruhani köynəyinə möhkəm çəkdi. Məsumənin şıltaqlığı tutdu. Ütünü alıb, dayının ədasını çıxararaq onu paltara möhkəm sıxaraq ütülədi. Dayım və Məsumə bu işi bir neçə dəfə təkrarladılar. Və nəhayət köynəyi ütülüb mənə verdilər. Köynəyə qarşımda tutub baxdım. Balışın güllərinin izini köynəyin üzərində görəndə dərindən bir ah çəkib məyusluqdan süsləşdim. Həsrətlə gözlədiyim gün gəlib yetişdi. Anamı qucaqlayıb qulağına dedim. Halalilla. Gözləri yaşla dolaraq dedi. Heç vaxt halallıq verməməyimə səbəb olacaq bir iş görməmsən. Çox sağ ol, oğlum. Allah bütün arzularını həyata keçirsin. Üzünə baxmağa taqətim yox idi. Ağlamağım tutdu. O gün sanki uşaq olmuşdum və ixtiyarım öz əlimdə deyildi. Uşaqlar kimi hər bəhanə ilə gözlərim yaşla dolurdu. Bacılarımı bir-bir alınlarından öpdüm. Onlardan da halallıq alıb kiçik çantamı götürdüm. Həyətdə motosikletimin üstündəki şəhid İbrahim Hadinin daim gülən şəklinə nəzər saldım. Əlimi şəklinin üzərinə çəkib salavat dedim. Ürəyimdə ona təşəkkür etdim. Qəlbimdə yer tutub həyatım mənalı etdiyinə görə. Qardaşım Mehdi əlində Quranla həyat qapısının yanında gözləyirdi. Mən çağırıb dedi. Gəl çıx da, ay qardaş. Hamı ilə vidalaşsın, motosikletindən ayrıla bilmirsən. Anam və bacılarım Mehdinin sözlərinə güldülər. Zəhra qabağa gəlib dedi. Elə bilmə aradan çıxdın ha, qaydandan sonra səninlə işim var. Dediyin kimi, sənin üçün yaxşı bir xanım qız soraqlamışam. Başımı yerləyib Mehdiyə tərəf getdim. Ondan halallıq alaraq həvəşsa dedim. Qardaş, yadından çıxmasın, qaydandan sonra qapı divara ziyarətin qəbul plakatları vurmayın. Dedi. Oldu, arxayınan. Quranın altından keçsim. Və sonuncu dəfə dönüb qapının ağzında dayanmış anamın yaşla dolu gözlərinə baxdım. Sağollaşıb yola düşdüm. Məscid evdən o qədər də uzaq deyildi.
Uşaqlar məscidin qarşısında dayanıb zarafatlaşırdılar. Əhvallarının məndən heç də yaxşı olmadıqlarını bilirdim. Qərarsız idilər və dəqiqələri sayırdılar. Sakitcə bir güşədə dayanan yeganə şəxs Əhməd idi. Yanına getdim. Əks tərəfə baxırdı və ona yaxınlaşdığımı görmədi. Çeyninə toxundum. Diksindi. Gülərək dedim. Salam qardaş, nədir, fikrin haralardadır? Təbəssümlə salamın cavabını aldı. Yavaşca əlimi saqqalına uzatdım. Cəld başını arxaya çəkib, qəfildən burnumun ucunu möhkəm tutub vurdu. Çox ağrıtdı. Qışqırdım. Qopardın, burax! Burnumu buraxıb dedi. Bundan sonra belə olacaq. Üzümə əl vursan, burnunu buracağım. Ağlım başına gəldi, Hadican. Avtobus bizi çox gözlətmədən gəlib çıxdı. Aramızdakı böyüklərin minməsini gözlədik. Hüseyn, Əhməd və uşaqlardan Möhsün adlı birisi ilə avtobusa minən son şəxslər olduq. Avtobus təzə, yeni model olmasa da, təmiz və səliqəli idi. Narıncı rəngli pərdələri var idi. Uşaqlar ön sıraları doldurmuşdular. Axıra bir sıra qalmış Hacı Əlinin yanında oturdum. O, dostlarımızdan birinin qohumu, şirin dil və mehriban bir qoca idi. Gülümsəyərək dedi, otur oğlum, otur. Heç kəs bu qoca kişinin yanında oturmaq istəmədi. Sözü mənə pis təsir etdi. Ağ saçlarına baxıb dedim. Bu nə sözdür? Siz buranın görən gözüsünüz. Mürtaza öndəki oturacaqdan arxaya döndü. Əlini hörmət əlaməti olaraq sinəsinə qoyub dedi. Hacı, bağışlayın ki, arxa sizə tərəf oturmuşuq. Hacı Əli gülərək mehriban tərzdə dedi. Otur oğlum, narahat olma. Gülün dalı qabağı olmaz ki. Ocadan salavat dedik və avtobus yola düşdü. Qəribə hisslər keçirməyə başladım. Başımı oturacağa söküyüb, gözlərimi yumdum. Dostlardan biri ucadan dedi. İmam Zamanın, Əcəllə-Allah-u Teala Farəcəhu Şərifin qəlbinin şad olmasından ötürü salavat. Salavat səsi avtobusu bürüdü. Gözlərimi açıb, ürəyimdə bir neçə salavat dedim. Rıza əlində video kamera ayağa qalxdı. Ön sıralardakını çəkə-çəkə arxaya tərəf gəldi. Hüseyn sinə vuraraq dedi. Kərbəla, Kərbəla, gözlə bizi gəlirik. Mürtaza ayağa qalxdı. Uşaqlara təəccüblə nəzər salıb həyəcanla soruşdu. Məgər Kərbəlaya gedirik? Uşaqların gülüş səsləri bomba kimi partladı və avtobusu bürüdü. Arxadan Mürtazanın köynəyinin ucunu çəkib özümü əsəbləşmiş kimi göstərərək dedim. Otur görüm. Səndən soruşan oldu bugün ayın neçəsidir? Əhməd pəncərənin yanında oturmuşdu. Mürtəzanın yerinə oturdub dedi. Bura bax, bir daha yerindən qalxsan, səni elə bu pəncərədən çölə atacağım. Rıza kameranı Əhmədə tərəf tutub dedi. İndi də sizin növbənizdir, Əhməd qardaş. Nə sözünüz varsa yadigar qalsın deyə buyurun. Mürtəza mənə tərəf döndü. Rızanı göstərib dedi. Buna bax, elə bil dərsə gəlib. Kitab dili ilə danışır. Buyurun, buyurun deyir. Əhməd kameraya baxıb dedi. Allaha şükürlər olsun ki, Kərbəla səfərini və İmam Hüseynin əleyhissəlamın mübarək olan ziyarətini mənə qismət etdi. Doğrusu, hələ də inana bilmirəm və öz Mövlamın görüşünə çatmaqdan ötürü saniyələr sayıram. Növbə Mürtəzaya çatdı. Dik durub gülməyini zorla saxlayaraq ciddi şəkildə dedi. Bəli, mən qardaşımın dediklərini eyni ilə deyirəm. Kərbəlaya getməyimizə inanmaq hamımız üçün çətindir. Rıza kameranı Möhsünün oturduğu son sıraya tərəf çevirdi. Onun dediklərini çəkməkdən ötür qarşısında dayandı. Möhsün dedi. Allahın köməkliyi ilə bir müddətdən sonra Kərbəlayı Möhsün alacağım. Amma çox heyf ki, Seyid Əli bu səfər də bizimlə deyil və onun boş görünən yeri məni çox kədərləndirir. Səsi qəhərdən titrədi. Rıza kameranı başqa tərəfə çevirdi. Möhsün haqlı idi. Seyidin yeri görünürdü. Boğazımı yenidən qəhər tutdu, özümlə deyildim. Doyunca ağlamaqdan ötürü bir bəhanə axtarırdım. Sadəcə başqalarının gözyaşlarımı görməsindən utanırdım. Uşaqların arasında Cavad adlı birisi də var idi ki, həddən artıq istiqanlı və zarafatçılı idi. Oval şəkilli tüksüz sifətinin ortasındakı iri və sümüklü burnu gözə girirdi. Kameranı görən kimi özünü yığışdırıb, nazik səslə və burnunda danışaraq dedi. Mənim adım Cavaddır. Diqqətiniz Cavadın üzündə idi ki, sözünə davam etdi.
Dərnəyimizin yeni mədəniyyət işləri üzrə məsulu cənab Məhəmməd Əli ilə birlikdə Kərbəlaya getməyimizdən çox məmnunam və zənnimcə Mürtəza Cavadın sözlərinə əhəmiyyət vermədən yerindən yay kimi sıçrayaraq dedi. Seyid Əli Müstəfəvinin ruhunun şad olmasına ötürü salavat. Salavatlar davam etdi və Cavad sözünü bitirə bilmədi. Daha sonra Rıza kameranı mənə tərəf tutub dedi. Hadi, hara gedirik? Boğazımda gizlənmiş qəhərlə dedim. Kərbəla. Kameranı biraz da qabağa gətirib davam etdi. Yaxşı, danış görək. Necə, kiminlə, nə hisslə keçirirsən? Bir anlıq hiss etdim ki, əgər bir kəlmə belə desəm, göz yaşlarımı saxlaya bilməyəcəyim. Başımı yerləyib aşağı salladım. Vəziyyətimi başa düşdü. Sual soruşmadan məndən ötüb getdi. Yenidən gözlərimi yumdum. İlk dəfə olaraq dostlarımın bəhsləri və zarafatlarına qarışmadım. Sakitcə yerimdə oturdum. Mənim üçün də qəribə idi. Öz ailəmimə qərq oldum və bir neçə dəqiqədən sonra səslər getdikcə uzaqlaşdı və daha heç nə eşitmədim. Seyid Əlini xatırladım və niskilli ürəyim ağrımağa başladı. Kəş ki, Kərbəlaya ilk səfərimdə yanımda olaydı. Yanıqlı səslə dediyi, "Ya Hüseyn" sədası başımda dolandı və laylay kimi məni yuxuya verdi.